Belə, biz başladıq. Bizdə burada birinci sual. 5 oktyabrda verdiyimiz sual deyir ki, elementin elektronu hərisliyini necə bilirik? Bəyim, ne demək istəmirsən burada? Yəni, necə bilirik deyəndə nəyi nəzərdə tutmuşsan? Elektron iyonlaşma nəticəsinin orada yazıldığı özü, yəni kitablarda var da. Ama elektronun hərisliyi hardan tapırıq onu? Aynen. Aslında bu da eyni metoddur. Burası tersine işləyir daha. Misal üçün, iyonlaşma enerjisinde belə idi ki, müəyyən bir cereyan tətbiq olunurdu, müəyyən bir enerji verilirdi ve elektronların hamısının kopup kopmadığına bakılırdı bir mol maddənin içindeki. Ve bu proses de bunun tersidir. Yani bir mol maddənin içindeki her bir atom elektronunu geri alanda bu size ne kadar enerji qaytarır. Yani bunu da eyni metodla ölçebiliriz. Təcrübə olarak deyirdik, yoxsa düstur olarak? Düstur olarak. Düstur olarak onu yenə deyirəm, o cür hesablamırıq. Yəni, laboratuvar üsullarından hesablanır. Bir mol maddə seçilir, hər hansı bir maddə, belə deyək. Bu maddənin elektronlarını qoparmağa ve elektronlarını geriyə qaytarmağa sərf olunan şey elektrik enerjisi, belə deyək də. Yəni, enerjinin bir çox növləri var. Misal üçün, deyək, elektrik enerjisi təyin olunur və bu, həmin bir moldakı hissəciklərin sayına bölünməzdən əvvəl çevrilir uyğun vahidə. Yəni, bu cür hesablanır. Ve indi desen ki, misal üçün, ben hardan bilirim ki, bu maddenin bir molunun hamısı iyonlarına ayrıldı veya hamısı nötral hala qayıtdı. Bunun için de keçiriciliği yoxlayırlar. Çünkü keçiriciliği özünüz bilirsiniz ki, iyon sayının asıldır. Yani iyon sayı değiştikçe keçiricilik de neyinir? Değişir. Yani bu ikisini istifadə edib tapmaq olur onu. Bize o lazım değil aslında. Şeyde, orta mektep materialında ona ait size hiçbir tavşırıq verilmir. Yani necə tapılmasına ait. Sual var buna ait? Eğer yoktu. Yoxdur. Beyimin ikinci sualı deyir ki, su ve amonyak molekulları valent bucağı niye? Aydındır. Bu bir şey sualdı. Bu çok mühteşem bir sualdı. Gəlin bunu bir situasiya, simülator üzerinde izah edeyim. Bir şey sualdı aslında. Çok derin bir sualdı. Pet Colorado'nun demeli simulationsları buradan chemistry. Burada bizim burada olmalıdır. Molecule polarity deyilen bir simulationımız var. Bir tane de bu var. Molecule shapes diye iki tane simulatorımız var. Mesela şimdi bundan başlayalım. Bu işimize yaramasa buna geçerik. Bence yarayacak. Deməli, burada biz Weserp teori deyirik buna. Valent Shell Repulsion teori ya da Weserp teori. Burada aşağıda yazılmalıdır diye burada. Valent Shell Electrons Repulsion teori. Yani böyle deyilir. Electron pairs de repulsion deyir. Yani elektron cütləri bir-birini itəlir aslında. Ve biz bu simülatoru işe salaq. Niye adı elədir? Çünkü İndi real model üzerinde görəcəyik bunu. Bakın, fikir verin. Bu bir real molekuldur, düzdür mü? Molekul geometriyası lineardır. Ve belə, bir molekul. Ben buna bir atom da əlavə edəsəm, belə, bu forması değişir olur, belə. Fikir verirsiniz. Bucaq var orada. Mesela göstər desəm, bucağı 120 derecedir. Bir tane de əlavə edirəm. Bucaq oldu 109 derece. 109,5, yani 109 derece 28 dakika. Belə. Niye belədir? Hamıya aydındır ki, bu atom qrupları bir-birini inir, itəliyir. Bu hamısı. İndi, biz bunu təkdə qoysaq bura, bura bir atom qrupu yerləşdirsək və bir atom qrupu da biri yerləşdirsək, bucaq 180 dərəcə olacaq. Buna heç kim şübhəsi yox. Amma mən bura bir dənə lone pair qoysam, yəni tənha cüt. Tənha cüt qoyan kimi, tənha cüt başlayır digərlərini inməyə, itələməyə. Və fikir verirsiniz, bucaq dəyişir. Amma tənha cütlərin sayı birdən çox olsa, İki dənə. Fikir verin. Yerine inirlər. Tənha cütlər molekul bucağını değiştirirler. Misal üçün, su molekulu bunları misal ola bilər. Gəlin real molekula baxaq. Misal üçün, bu su molekuludur. Baxın. Bond angle göstərdirsəm. 104,5. Neyin bucağıdır? Suyun bucağı. Fikir veririk mi bura? Yuxarıdakı iki buldum bir-birini itələməyi. Aşağıdakı bucağı daraldır. Əgər onlar olmasaydı, bu bucaq daralmayacaqdı. Misal üçün, metana baxaq. CH4,
CH4. Burada fikir verin. Bütün atomlar birbirini tam şekilde iteleyirdi ya. Bu uzak metandaki kimi değil. Yani hamı birbirini beraber iteleyir. Daha böyle başa şey. Hamı birbirini beraber itelediği için 109,5'ti. Ama misal için amonyakta olduğu gibi biri diğerlerini daha çok itelese. Bakın. Fikir verirsiniz. Artık 109 değil. Neçe değil? 107'di. Bu da niye belədir? Çünkü bu elektron cüt olduğu için bu elektron cüt hiç cazibeye girmir de karşı tarafından. Hem şu neyini yiyir? İteleyir. Çünkü orada da elektron var. Böyle de izah edemiyorlar bunu. Ve bu sebepten de bucağımız 107,8. Mesela oraya 2 tane elektron cüt versek. Bayağı dediğimiz gibi sudaki kimi. Bu zaman artık onlar hem birbirlerini hem de diğer atomları iteleyirler ve ona göre de bucak düşür 104,5'e. Buna ait sualımız var mı? Yani bucağın niye değiştiğini tam başa düşebilir indi. Ben Tamam. Aynen bula nedir? Niye amonyakın valent bucakları? Tekrar bunu dedik. Hibridleşme orbitalları. Hibridleşmenin videosuna bakmışsan beyim yoksa bakmamışsan. bakmışım. Hibridleşmemiş Anlamadım. orbitallar nece tapırık diyenden neyi nezarda tutmuştun? Bilmiyorum. Yabancı Aha. sıfırdı Başa düştüm. Sual çok başladı. Çünkü misal için bir atomun özünde bile hibridleşmemiş orbital kalabilir daha. Misal için bize gel burada yazsak ki sp3 hybridization yazsak eğer. Ve burada imiciler hareket etsek ve burada bakın bir dakika burada real bir atom. Mesela şimdi karbon yazacak da bura. Of karbon. Ta, belli. İndi bura fikir verim. Biz hibridleşmeden danışanda elə bilmiyor ki atomun bütün orbitalları bu hibridleşmeye girmeye mecburdu. Fikir verin bura. İlk önce baka ground state'e. Ground state nedir? Yeter başa salaq. Normal hal. Böyle değil. Normal halda. Bakın normal halda biz görürük ki rabite yaratmaya hazır olan neçə orbital var? İki dənə burada. Bir dənə de burada. Niye üç dənədilər? Niye üç tane rabite yaratmaya hazırdı bunlardan? Çünkü Yazılanabilir diye. bunlar ikisi mübadilenin rabite yaratabilirler. Bu da eğer artık elektron olsa neyle yaratabilir? Donor. Donor Akseptor. akseptör. Aha. Misal için eğer biz Google'a yazsak ki hybridization demeli of carbon in CO. Ay CO2 yok CO. Bir dakika. Mesela CO'daki hibridleş. Aha. Ne bileyim. Enter vuranda normalde aktarmalıydı. Ha. Demeli hybridization of carbon and oxygen CO are SP-SP represented. Yani her ikisi de nediler? SP hibridleşme halindadılar. Bana fikir vereyim mi? O zaman biz kaydık bura. SP birleşme alansıdır. Fikir verirseniz. Burada. İkisi de Bu. beraber. Belli SP birleşme hal. Bundan başka bizim burada SP2'miz var. SP3'ümüz var. Bu hibridleşme hallarına geçmek için atom evvelce bütün orbitallarına elektron vermelidir. Yani hariçteki valent tabakadakilerin hamısına. Bu elektronu buradan atır bura. Ve bunun adına biz deyirik heyecanlanma. Yani elektronun eyni seviye dahilinde yarım seviye değişmesine biz deyirik ne? Heyecanlanma. Heyecanlanmanın vahid kaydaları var idi. Bunun hakkında biz danışmıştık. Dedik ki bir seviyeden diğer seviyeye elektron atmırıq, yarım dolmuş kanadan elektron atmırıq vesaire. Bunlar var idi. Ama indi bir şeye fikir verin. Ben dikkate esas neye çekmek istedim. Hatta bu karbon sp3 hibridleşse belə bunun bir s orbital neyinə Heyecanlanmıyor. miyib? Heyecanlanma kalsın o yana. Heç neyinə miyib? Hibridleşmeyip. Görürsünüz mü? Yani atomun bütün orbitalları hibridleşecek diye bir şey yoktu. Hibridleşme harda baş verirmiş. Valent tabakada. Valent tabaka neymiş? Atomun en çölde kalan tabakası. Buraya kadar sual var.
Ya, hibridleşme valent tabakada baş vermeye mecburdu. Çünkü biz bayağı dedik ki, hibridleşmeden evvel heyecanlanma olmalıdır. Ve heyecanlanmanın şartlarından biri oldu ki, elektron seviyesini değişebilmez. Yani birden ikiye ya da ikiden üçe geçebilmez. Eğer bu baş vermirse, o zaman ne de baş vermeyir? Onun Heyecanlanma. belli heyecanlanma ve dolayısıyla da hibridleşmede o iştirak edemeyi ne olur? Mümkün olur. Ha, bu sualın bir tarafı. Şimdi bilmiyorum bu sualı yazanda neyi düşünüp yazmışsan ama misal için hibridleşmemiş orbitalları nice tapabilirdik. Her bir atomda var. Yani valent tabakayı hibridleşir ama geride kalan hamısı değinemir. Evet. Hibridleşmir. Böyle. Bes valent tabakada kim hibridleşir, ne kadar hibridleşir bunu nece tapırıq. Bunun için de bucağa bakırıq. Misal için biz SPH hybridization yazmasa elə yazsaq ki hybridizations S koysaq bura of karbon, karbon hibridleşmeleri. Yani elə yenə bəlkü şekil gəlir. Onsuz da uzağa qaçmağın adı yoxdur. Baxın fikir verin. Hibridleşenler bulardı. SP'de SNP hibridleşip. Fikir verirsiniz. SP2'de S2P ile bir yerde hibridleşip. SP3'de HAM hibridleşip. O zaman SP'de iki orbitalda elektron kalır boş. SP2'de bir orbitalda elektron kalır boş. Ve bunlar neyin emirler? Hibridleşmeye girmirler. Ve sonra Karbon nece? hibritleşmeyen orbitaldan. Hibridleşmeyen olurlar böyle. Ve sonra ben onu real şekilde bile görürüm. Bakın fikir verin. Deyirəm ki, misal için burada. Deyirəm bunlar SP hibridləşdikləri üçün 2P orbitalı birləşməyə girməyib. Burada ikisi de görünmür. Burada ama görünürdü. Ha, bu daha güzel. Bu daha yaxşıdır. Misal üçün bunlar SP2 birləşdikləri üçün fikir verirsiniz. Ortadakı da SP birləşdikləri üçün bunların hibridləşmədə iştirak etməyən orbitallar var. Onlar da birbirlərini üstten arttan örtəcəklər. Bak fikir verin. Bak burada. Fikir verirsiniz. Bak bu nöqtəsi olmayanlar var. Baba bu dik duranlar. Baba bunlar hibridleşmeye girmeyen orbitallardı. Yani hibridleşmeye giren de orbital formasını değişir. Başka forma alır da. Ama hibridleşmeye girmeyen de bu şekilde burada görünür. Sual var mı? Yoktu Yaxşı yaxşı düşünün. Eğer varsa verin. Ha, hibrid geyirbiricinin sayını müəyyən etmək isə o kadar kolay olmayacak sizin için. Deməli siz atomu sökməlisiniz onun için. Konfigürasiyanı. Ondan sonra possible hibridləşmələrə baxmalısınız ki, yəni how many hybridization are possible-da, yəni nə qədər hibridləşmə mümkündür. Və buna baxmaq lazımdır. Buna baxmaq üçün de sizin gərək, deməli, böyük dərin knowledge-iniz ola ki, şeylə bağlı, orbitallarla bağlı ki, elektronları hara atırsınız, necə atırsınız və hansı hibridləşmə ola bilər. Amma bir ümumi yol var, bunu deyim sizə. Deməli, əgər baxdınız bucağa, gördünüz ki, bucaq 90 həndəvərində dəyişir. Bax, bunu yadda saxlayın. Gördünüz ki, bucaq 90 həndəvərində dəyişir. Onu mən videoda demişdim. 90 yaxınlığında dəyişirsə, deməli, hibridləşmə nədir? Yoxdur, bəli. Çünki normal orbitallar bir-birindən hansı bucaqda 90. dayanırlar? 90. Perpendiküler dayanırlar da. Ama demeli birleşme olmuyorsa bu bucak hardasa ya küçülecek ki genelde küçülmür, büyür. 90 üstüne çıkıyor. Mesela 92, 93 böyle bucaklar alır. Sual var mı? Haydi. Şimdi Hayır. tabii ki sonunda bana sual verebilirsiniz ki bəs yaxşı biz bunu imtihanda necə tapaq da bizim təhsil sistemi əzbərçi sistemi olduğu için siz onları məcbur əzbərləməlisiniz. Yani onun çarəsi yoxdur. Yəni ki, mən sizə metodları deyirəm ki, baş çıxara bilərsiniz vəziyyətdən, amma əzbərlənən şeylər artıq öz boynunuzdadır. Yəni onlar mütləq əzbərlənməlidir ki, orada nəsə eləyə bilərsiniz, yaxşı mı? Ha, belə. Getdi irəli onda. Hamısı bəyimin suallardır. Maşallah, bəyim əməlli başlı sual verib. Rabitə elektronu necə müəyyən edilir? Rabitə elektronu rabitənin yaranmasında iştirak edən elektrondur da. Yəni, misal üçün, burada biz onu görə bilirik. Burada yox. Bak burada. Fikir ver, burada nöqtələr var. Biri tünt, biri açıq. Bak bunlar rabitə elektronlardır. Yəni, mesela bu arxadakı rabitə elektronu deyil. Niyə? Çünki rabitə yaratmayıb. Amma bu rabitə yaratdığı üçün rabitə elektronudur.
Bunda iki tane Aslında rabitesi var. burada ha iki tane rabitə var. Biri ortada, biri də yuxarıdan aşağıdan. İki qat rabitədir bu aslında bəli. Aslında rabitə elektron anlayışı nisbidir. Çünki misal üçün bura gələk də yenə. Misal üçün burada əgər hibridləşmə nisbi isə rabitə elektronun 2 dənədir. Hibridləşmə nisbi 2-yə çıxırsa rabitə elektronun 3 dənə olur. Girir bura. Hibridləşmə nisbi 3 olursa rabitə elektronu çıxır 4-ə. O zaman rabitə elektronun anlayışı da nədir? Nisbidir. O zaman biz daha dəqiq danışırıq valent elektronundan. Baxın, xarici təbəqədə qalan bütün elektronlar hamısı nədirlər? Valent elektron. Aysol. Ama onların hamısı nə deyirlər? Elektron Rabitə elektron deyirlər. Bəli. Əgər onlar rabitəyə girməyə hazırdırlarsa bu dəqiqə, biz onlara rabitə elektron deyirik. Hazır değillerse bu dəqiqə başka işlə məşğullarsa rabitə elektron demirik. Əslində misal üçün mən bayaq danışanda burada sigma nəzərə alıb danışırdım da. Yəni belə deyək də şey sigma rabitələr. Məsələn bu P-lər də pi rabitə yaratmağa hazır orbitallardır. O zaman orada diqqətli olmaq lazımdır ki, rabitə elektron anlayışını valent elektron anlayışı ilə neynəməyək? Karıştırmayaq. Bir cüzi fərqləri var. Yəni valent elektronlarının hamısı rabitə elektronu olmaya bilirlər. Ya burada gördüyümüz kimi. Ha burada haradaydı? Neyse tapmadım. Neyse tapmadım onu. Bayağı göstermiştim. Sonra rabitə elektronu necə müəyyən edilir? Bildin mi yani necə müəyyən edirik? Nöqtələrə əsasən. Ha, rabitəyə yaratmırsa rabitə elektronu demirsə ona. Dipol nədir? Dipol molekul daxili kütləşmədir. Yəni elektromənfilik fərqi yaranırsa bu zaman dipol yaranır. Misal üçün. Zaten burada polarity of molekul var. Ya da molekul polarity. Bu simülatorda bunu biz yani görebiliriz. Dissolve. Sosun koy. Mesela canım iki atomlu moleküllerde. Bakın burada elektromenfilikler var. Fikir verirsiniz. Ben elektromenfiliklerin ikisini de minimuma çeksem. Potensial elektron density. Aha. Field. Bəli. İndi baxın fikir verin. Mən aynen B-nin elektromənfiliklərinin ikisini de minimum koymuşam. Yəni bir növ rabitədə elektromənfilik fərqi nədir? Yoxdur. Yok. Yoxdur, bəli. Ama indi fikir verin. B-nin elektromənfiliyini qaldırdıqca elektron görürsünüz hardan hara sürüşür. Oxu istiqamətinə baxırsınız. P taraf. B-yə tərəf. Bəli. B olur, mənfi A olur nə? Müspet. Müsbət. Bir de bu aşağıda gedən bu hissiyə baxın. Baxın. Burada deyir ki, rabitə kovalenti idi əvvəl. Sonra mən onu kovalentdən nəyə doğru sürüşdürdüm? Baxın. Hara doğru sürüşdürdüm? İona doğru. Doğru. Məsələn, bu rabitə konkret iondur. Bu dəqiqə. Elektron cütü A'dan keçib, elektron buldu, belə deyək, sıxlığı A'dan keçib kimə tərəf? B-yə tərəf. Ha. Məsələn, tərsini eləsəm, sadece bunu da artırdıq. Bunu da. Molekul ne oldu? Flip oldu. Fikir verirsiniz. Niye flip oldu sizce? Fikir verirsiniz flip olur. Niye flip olur? Menfi diye. Yok. O, yukarıdaki kütlere bakın. Biri menfi, biri müsbet ona göre. Bəli. Bir mənfi bir müsbətdir ve şey lövhə molekulun əks yükünü çəkir. Mesela menfi ise lövhe müsbət çekir, müsbət ise menfi çekir ve molekul yerinde neyin yiyir? Katyon anıyor kimi daha o Bəli, sohbet. katyon kim ama ayrılmırlardı. Yani bir yerdedirler. Böyle. Buna ait nasıl sualımız var mı? Hayır, bunu açıyorum. Buna ait yoktu. Şimdi bakalım tam olarak sual neymiş? Dipol. Ha, dipol onda ne diye? Bir dakika ben sahada koydum simülatörümü. Ha, dipol bak bu yük yeri değişmesi var ha. Buna verdiğim ümumi addı. Dipol. Yani menfi müsbet kütleleri olan molekulların dipol kimi düşünürüm. Şimdi diyebilirsen ki dipol hemşe molekulun özü değil mi? Hayır. Özü değil. Mesela şimdi biz bunu 3 atomlarda daha ayağını görürük. Fikir verip damper field'imizi falan getirerek. Potential difference, bond angles. Aha. Şimdi fikir verin. Hamın elektron menfiliği sıfır olsa. Fikir verin. Hamın elektron menfiliği sıfırdı diye hiç kim yük almayıp. Molekulun
Aa, bunu da eləmək mümkündür. Yaxşı, yaxşı, yaxşı. Ona işim olmasın. Bir dəqiqə, bu tezden qaytarım. Mənə lazım deyil o. Hə. İndi fikir verin. Hamın elektron mənfiliyini yığdım aşağı. Less koydum. Hamı da azdır. Heç kim, heç kim elektron çəkmir. Yəni, mənfi müsbət söhbəti yoxdur. Amma birdən A desə ki, mənim elektron mənfiliyim maksimumdur. Gördünüz nə oldu? Artıq oxa fikir verin. Bu sarı ox var ya orada. Qara oxa da oxa bilər səsində. Gördünüz? Kimə tərəf yönəldi həmin ox? Ayət. Ayət tərəf, doğru. Məsələn, C desə ki, mənim də elektron mənfiliyim maksimumdur. Bu zaman artıq sarı oxa fikir verin. Molekulun B-yə, belə deyək də, aynən C elektronları çəkdilər deyə, fikir verin, özlərinə tərəf çəkdilər deyə. B-də yük azaldı. B oldu nə? Müsbət, aynən C oldu. Mənfi. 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 İndi fikir verin. Bunun dipolu üç bucaq deyil. Dipol həmişə belə uzun sov olur. Yumurtaya oxşuyur. Fikir verin. İndi bunun dipolu bax belədir. Müsbəti bu yandı, mənfisi aynandı. Lövhəyə baxan tərəfi. A belə bir nəyi var bunun? Dipolu var. A belə bir şey. Ona görə deyirik dipol molekulun formasından asılı olmadan həmişə nə formada olur? Uzun sov yumurta formasında. Yəni kitabda şəkildə var idi. Bu da onu göstərir ki, molekulun hər zaman bir tərəfi müsbət, bir tərəfi nə olacaq? Mənfi. Misal üçün, mən burada C-ni yendirib minimum eləsəm və bunun əvəzinə B-ni qaldırsam, o zaman molekul artıq belə bir flip eləyəcək. Fikir verirsiniz? Ha, bu da başqa. Yəni, mən bəs üçün də maksimum eləsək. Üçün də minimum eləyəndə nə isə olacaq? Gördüm, heç nə dəyişmədi. Aha. Belə, yəni bu simulatorlar siz bilirsiniz onsuz da linklərini. Sonra evdə özünüzdə vaxt olanda məşq edə bilərsiniz. Yəni bu əsas nəyi göstərmək istəyirdisə göstərdi. Dipol nədir? Dedik, molekulda qütləşmə idi. Yəni molekul içindəki elektron buldunun bir tərəfə yığılması. Yəni plus minus yaranması idi. Peroksil birləşmələrdə oksid. Peroksillarda oksidləşmə dərəcələri necə tapırıq demək istəmirsən, elə mi? Bəli, qrafik formasında yazırıq dediniz. Prosto orada nə tapırıq onu bilmədim daha. Başa düşdüm. Misal üçün, peroksil birləşmə bunu çevirmək olur görən. Rotate right, ha, nə gözəl olurmuş. Hə, deməli burada qələm götürək vuruşqa. Bir dənə peroksid yazaq. Deyək ki, hidrogen, oksigen və hidrogen. Hidrogen peroksid. İndi fikir verin. Oksigen-oksigen rabitəsində keçid yoxdur. Amma oksigen-hidrogen rabitəsində keçid var. Elektron keçir kimə tərəf? Oksigenə tərəf. Və burada da keçid var. Elektron keçir. Yenə də oksigenə tərəf. O zaman buradan oksigenə bir elektron keçsə, bir. Və buradan da oksigenə bir elektron keçsə, bir. Oksigenlərin hərəsi mənfi bir olar mı? Olar. Hidrogenlər də buna qarşılıq hərəsi olacaq nə? Müsbət bir. Müsbət bir. Və bir şey unutmayaq. A və B atomları arasındakı B atomları arasındakı. Hər bir xəttə görə bir elektron keçə bilər. Çünki xətt demək əslində nə deməkdir? Elektron cütü deməkdir da. Hər bir cüt bir xətlə təmsil olunur. Misal üçün, bu xət və ya bu cüt eyni şeydirlər. Sual var? Mənim, onların arasındakı sigma rabitədir. Birinci həmişə sigmadır. Misal üçün, artırsam əgər, misal üçün, aynən bir arasında iki dənə rabitə olsa, biri həmişə nədir? Sigma, biri, pi. Üç dənə olsalar, 2 pi, 1 sigma, 2 pi. Doğru, 1 sigma, 2 pi veya 2 pi, 1 sigma düzdür. Yəni, ortadan keçən həmişə bir dənə olduğu üçün. Sigma da ortadan keçənə deyirəm da. Aha. Belə, bu peroksid başqa bir peroksid də ola bilər. Misal üçün, barium peroksid. Barium durar burada. Oksigenin biri durar burada, biri də durar burada. Bu da olar barium peroksid. Belə bir şey. Eyni şeydir. Barium burada ikisini itirir. Olur plus 2. Bunların hərəsi birini qəbul edib, olurlar nə?
Menfi 1. Zal var. Benim yoktu. Evet. Sonra bunu da dedik. Buradayız. Tipik nedir? Tipik aslında halis demektir. De. Yani biri var metal, biri var gayrimetal. Bir de var metaldan gayrimetalın ortasındaki elementler. O zaman buradan metallara doğru gittikçe metal olur tipik metal. Gayrimetallara doğru geldikçe gayrimetal olur tipik gayrimetal. Yani yaxşı gayrimetal da dərin gayrimetal. Özün doğrudan gayrimetal veya metal. Başa düşdük, tipik sözü ona göre işlədilir. Yani amfoter metallar. Yox. O cür yox. Misal üçün metalların bəzi əlamətləri var, düzdür mü? Misal üçün elektrik keçirməlidirlər, istilik keçirməlidirlər, plastik olmalıdırlar, parlaq olmalıdırlar. Yəni bu əlamətlər var da. Bu əlamətlərin hamısını özündə saxlayan materiala biz tipik metal deyirik. Metallara ait bir sual da verə bilərəm. Buyur. Nəcib metallar nədir? Nəcib metallar əslində dəyərli metallara deyirik. Amma dəyərli olmayıb nəcib ola bilənlər də var. Bax, belə deyək də, nəcib metal, dəyərli metal niyə üst-üstə düşmür? Bunu belə başa düşək. Metalın dəyərli olmağının səbəbi fərqli ola bilər. Məsəl üçün, az tapıla bilər və ya alınmaz çətin ola bilər, istisalı çətin başa gələ bilər və s. Amma o metalın bahalı olması, onun nəcib olması demək deyil. Nəcib metal isə odur ki, bu metal reaksiyalara girmir. Məsəl üçün, qızıl nəcib metaldır. Çünki reaksiyaya girə bildiyi maddə sayı çox azdır. Başa düşürük. Ona görə də bu olur nəcib, amma qiymətli ilə nəcibi qatışdırmayaq. Yəni, metal nəcib olmaya bilər, amma yenə də nə ola bilər? Qiymətli ola bilər. Aydındır? Mis deyarı nəcib metaldır. Necə? Bəli, misə nəcib metal deyirik, bəli, amma reaksiyaya girdiyi var da, indi yenə deyirik, o da nisbidir. Məsələn, nəyə görə nəcibdir? Bir çox metallara görə bəli, nəcibdir. Məsələn, mən gümüşə daha nəcib metal deyərdim, nəyin kimsə. Məsələn, paladiuma, iridiuma daha nəcib metal deyərdim, nəyin kimsə. Yarı nəcib deyərdim. Necə? Deyirəm, tam nəcib deyəmələr. Yarı nəcib anlayışı yoxdur. Axı, hansı kitabda deyirlər yarı nəcib? Olimpiyada qrupunda sual vermişdilər. Yarı nəcib metal hansıdır? O biri də yazmışdı ki, mis. Yəni təqdim etmək, olimpiyadasında da mis götürmüşdülər. Hə, yəni kiminsə tərcüməsində o yarı nəcib gedə bilər, amma yenə deyirik də, metal nəcib olur, bir də nəcib olmur. Yarı nəcib olsa, onda orada o qədər metal var ki, hansı olsun yarı nəcib, yəni. Belə. Necə? Desən skrin atarım. Önəmli deyil, yəni yenə deyirik, tam nəcib deyə bilmirik. Yarı nəcib demək əslində özü belə böyük bir işdir. Yəni bizi xeyli əziyyətdən xilas edir. Yarı nəcib deyə bilir yəni azından. Belə, başqa nəsə var? Bura aid, bu suala aid. Yaxdı. Qeyri-metallar bu keçdi. İndi, nəhayət ki, səmanın sualları gəlir. Bəyimin bir dənə sual qalır. Deyir, oksidləşdirici və reduksiyacının sayının təyinliyin sağ və sol tərəfindəki fərqlidirsən, başa düşmürəm, oksidləşdirici və reduksiyacının sayı təyinliyin sağ və sol tərəfində fərqlidirsə, orada xüsusi hal demişdir, aqqın izah edir. İndi bir şey deyim mi sənə? Sən bu sualı yazanda nəyi düşünmüsən? Çünki oksidləşdirici və reduksiyacının sayı fərqli ola bilər, amma ümumi sayları bərabər olmalıdır. Yəni sən konkret hansı misalı belə deyək, nəzərdə tutmuşsan? Sadəcə izahın qarşısında yazan sözü köçürdüm. Başa düşdüm. Orada mən o videonun içində, əgər o videoları hamısına baxmışsansa, orada qaydaya uyğun gəlməyənləri də izah eləmişdim. Məsəl üçün, bu onlardan biridir. Bu zaman nə olur? Normalda bir reduksiyacı, bir oksidləşdirici olmalıdırsa tənlikdə, bu zaman reduksiyacılar 2 dənə, oksidləşdirici 1 dənə və ya tərsin ola bilir. Bu zaman artıq bizim dediyimiz hal yaranır. Amma bir şey unutma, əgər reaksiyanın sağ tərəfində sol tərəfinə keçəndə element itkisi yaşayırıqsa, bu düzgün deyil. Yəni, elektron və ya element itməməlidir.
sadəcə olaraq ümumi balansı sabit saxlamaqla keçməlidirlər. Biraz ağır olur, bilirəm. Bunu nətər başa salaq. Misal üçün, belə deyək də, iki oksidləşdirici bir reduks edicidən elektron alacaqlarsa, belə deyək, iki oksidləşdirici bir reduks edicidən elektron alacaqlarsa, bu zaman bu tənlikdə göstərilməlidir ki, misal üçün, bu elektronlar, misal 5 dənə elektron getdi, misal üçün deyirəm, bunların ikisi buna getdi, üçü buna getdi. Yəni, o say tutuzdurulmalıdır orada. Yox, 5 elektron verdim, amma 4-ünü aldılar, biri yoxa çıxdı, yox, belə olmaz. Yəni, başa düşürsəm, nə deyirəm? Yəni, o say qorunmalıdır, belə. Bəyim, sənin sualların bitir burada, deyəsən. Əlavə nəsə var mı səndə? Yox, çox sağ ol. Buyur, buyur. Nə qədər çox sual, o qədər yaxşı. Səma indi sual verir. Dublet və oktet necə fərqləndirilir? Dublet, oktet, yəni xarici elektron təbəqəsi 2 elektron tamamlanırsa, buna dublet deyilir. 8 elektron tamamlanırsa, buna oktet deyilir. Amma dublet, oktet elə, belə deyək də, daşa yazılmış qayda deyil də, dəyişə bilirlər. Məsəl üçün, oktetin əvəzinə extended oktet deyilən bir şey var və ya oktetin çatışmazlığı halı var. Bunlar nədir? 8-i keçə bilirlər. Yəni, bəzən atomun ətrafına 8-dən çox elektron yığıla bilir və ya az yığıla bilir. Yəni, bunlar mümkündür. O demək deyil, mütləq 8 olmalıdır. Elə kimyanı maraqlı eləyəndə oldu ki, heç bir mütləq anlayışı yoxdur da. Yəni, atomlar şəraitə görə fərqli-fərqli kombinasiyalarda yaşaya bilirlər. Bu zaman onlar onu kompensasiya eləmək üçün başqa işlər görəcəklər. Misal üçün, dativ rabitə var. Don akseptor rabitənin bir növü. Ya, bunlar başqadırlar. Yəni, bu bizim mövzuya aid deyil. Amma ümumiyyətlə, dublet oktet necə fərqləndirilir? 2 elektronla tamamlanırsa ona dublet deyirik. 8 ilə tamamlanırsa ona oktet deyirik. Aydındır? Mən, əgər 2 ilə 8 arasında olsa nə götürürüm? Olur. Misal üçün, 6 olur. Hətta gəl belə deyim sənə. Bir cəhəkə, mən sənə bu real bir şeyin üzərində göstərək. Bir dəqiqə, A-Level'in, hə, A-Level'in şeyinin prezentasiyalarından birindəyik. Məsəl üçün, bu o gün bizim şeylərə keçdiyimiz dərsiydi. A-Level'ə. Məsəl üçün, bura fikir ver. Burada dativ rabitə izah olunur. İndi bu bizə aid deyil. Məsəl üçün, sənin o dediyinin 6 məsələsinə gəlirəm. Məsəl üçün, burada bor flor üçün xarici elektron təbəqəsindəki elektronlar sayaq. Ya da alüminium xlor üçün sayaq. Burada daha rahat saymaq. Nə qədər elektron var burada? Valentdə. Hə? Valentdə nə qədər elektron var? 3. Yox, diqqətlə bax. O bir şey, şeyə bax. Molecule formation-dan sonra bax. Yəni, molekul əmələ gəldindən sonra bax. 4. Artır, artır. Yuxarı. 7. Çox keçdiniz. Valla 6 dənə elektron var da burada. 1, 2, 3, 4, 5, 6. 3 dənə rabitə yaranıbsa 6 elektron var da. Bunu sayırsınız bayaqdan. Bildiniz? Ha, normalda oktet qaydası nə deyir? Basurdakı x-lar nədir? O heç. Orada x-lar alüminiumun elektronlardır. Nöqtələr xlorunkilərdir. Yəni ayrılsınlar deyə x-dan şey qoyur. Yəni ki, x-də elektrondur. Hə, indi nə qədər var valent təbəqədə rabitədən sonra? Alüminium üçün. Altı. Doğru. Altı oktet qaydasını ödəyir mi? Xeyr. Ödəmir. Gördünüz mü? Yəni ödəmir. Ödəməyən hallar olur. Və bu ödəməyən hal olanda da bunlar bir-birlərinə elektron paylayıb bunu 8-i tamamlamağa çalışırlar. Yəni bu mümkündür. Misal üçün, yuxarıda da eyni hal var. Ortadakı bora baxsanız, görərsiniz ki, nə deyil? 6 deyil. Yəni, 6-dan şey. Hətta burada extended octet haqqında da olmalıydı. Bilməyim, doğru. Extended octet bu slayddadır, yoxsa o birisində de bir vaxt almaq istəmirəm. Bir dən baxam. Yox, bunun içində deyil. Yoxdur, yoxdur, yoxdur. Bu extended octet məsələsi burada yox. Yəqin bunun əvvəlki mövzuda gedib. Məsələn, belə. Sual var, yoxdursa keçdik.
Yoxsa irəli son sualımız var burada. Maşallah 40 dəqiqə getdi suallara. Valent elektron sayını necə təyin edir? Aa, çox rahat. Aha, bu sualı mənə verməli deyildiniz axı uşaqlar. Valent təbəqədə qalan bütün elektronları nə deyə bilirəm? Təbəqədə olanları. Bəli, bəli, bəli. Xarici təbəqəyə bölüş elektronları bölüşürsüz, bölüşdürürsüz. Axırıncı təbəqəyə nə qədər elektron qalırsa, onun hamısını nə deyirəm? Valent elektron. Valent elektron deyirəm. Amma hamısı rabitə elektronu olmur da, bayaq dedik. Əgər onların hamısı rabitə işlənəcəklərsə, hə, o zaman hamısının adı olacaq nə? Həm də hibridləşmiş. Rabitə elektronu. Əgər hamısı işləməyəcəklərsə, bir qismi rabitə elektronu olacaq, amma genəldə hamısı olacaq valent elektron. Belə. Sual var mı başqa? Bunlara aid və ya əlavə? Yoxdur. Məsəl üçün, bax, mən bugün gördüm ki, bəyimlə Səma əməlli başlı o videolara baxıblar. Yəni, sözün əsl mənasında. Çünki, bir dənə burada baxaq, nə qədər video vermişdik. Çünki bu qədər sual gəlirsə, deməli, adam orada əməlli başlı nə eləyib? Hani bunlar, hə, burada? Mən sualını bəzər vermişlər deyə, mən təkrardan yazmaq istəmədim. Hə, elə. Amma baxın, yəni əlavə sual olsa yazın. Məsəl üçün, burada nə qədər var? 44-dən 55-ə qədər, haradasa bir 9 dənə deyə bilərik də bura, bəli. 9 dənə video var. Əgər bunların hamısını izləmiş olsaydınız, hamınızda, misal üçün Kənan. İnanıram ki, Kənan da ora sual yazardı. Hə, Kənan? Nəysə. Yəni, bu sual vermək onu göstərir ki, necə? İzləmişəm, mən sual yaranmadı və ki, hər şey aydınlaydı. Ona mən inanmayım da, icazənizlə mən ona inanmayım. Bir dəqiqə şey bağlayayım, rekordu bağlayayım, sonra cəmaat bizim şəxsi söhbətlərimizi görür.